Salam aleyküm əziz qardaşlar, əziz izləyicilər. Bax, gördüyünüz kimi sürü satılır. Əziz qardaşlar, heyvan 670 baş heyvandır. Bax, gördüyünüz kimi hamısı birinci, ikinci qarnı, hamısı şeylərdir. Heyvan hamısı bax belə qızıl yelin, vot-vot yelin qoyunlardır. Əziz qardaşlar, heyvan belə komda satılır, seçmə də satılır. Yəni kimin nə qədər ürəyi istəyirsə, nə qədər yəni gücü çatırsa, bir o qədər satılır. Bax, heyvanımın içində yox yerinə 670 heyvanın içində yox yerinə bir 350 dənəsi birinci, ikinci qarına xamış şeydir. Birinci, ikinci qarına. Yerdə qalanı 3-2, bax belə, 3-2. Heyvan da, bax, gördünüz ki, əziz qardaşlar, bax, heyvan belə hamısı yelin üstündədir. Hamısı, bax, belə qızıl yelindir. Heyvan da maşallah olsun. Yəni, sortuna söz ola bilməz. İndi içində 20-dir, 25-dir, belə doğub əziz qardaşlar. Yəni onlar da satılır. Yəni problem deyil. Heyvan da belə kom çəkirəm ki, əziz qardaşlar, baxasınız. Yəni içində 5-6 dənə heyvanımız zəif heyvan var, o da mənim deyil. Çobanların heyvandır. Mənim heyvanlarım bu qırmızı kraskalı yelinli şişəklərdir. Baba, baba, əziz qardaşlar, bax belə çəkirəm, baxın. Bax nə qədər belə yelinli şişək varsa içində, vot-vot qızılı yelinli varsa onlar mənimdir. Baba, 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 bax. Heyvanı bax belə çəkirəm, bax əziz qardaşlar. Heyvanla padriyat yeniləşir, padriyat. Gördüyünüz kimi hamısı. Bax belə yerin üstündədir əziz qardaşlar. Bax belə. Maşallah olsun, heyvanı da yəni sortuna söz ola bilməz. Bax, bunlar hamısı birinci qarnadır əziz qardaşlar. Bax, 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 bax. Bax belə çəkirəm, baxın. Hamısı birinci qarınlardır, birinci qarınlar. Da maşallah olsun. Heyvanın üçün 30-a qədər də erkəyi var. Bax, əziz qardaşlar, hamısı bax bunların bir kürəkdir. Bəyək dedim, bunun içində 5-10 dənə heyvan var, onlar mənim deyil. Bax, bunlar da mənimkilər. Bax, belə birinci qarınlar, hamış şeylərdir mənimkilər. Bax, bunlar mənim heyvanlarımdır. Bax, bunlar. Bax, bu bozlar. Bax, bu nə qədər belə boz yelinli, qomraq gərək, boz gərək. Yerin içində şişək varsa onlar mənimdir. 5-10 dənə çobanın heyvanı var burada. İçində 30-a kimi də bəyəkdənim erkəyi var. İçində balalısı da var. Yəni balallar da satılır. Köm alan olsa balallar üstünə verirəm. Problem deyil. Bunlar hamısı qardaş. Birinci, ikinci qarıxamış şişəkdir. Bax, görsən əziz qardaşlar. Heyvanı köm özüm belə çəkdim ki, yəni köm baxasız heyvanı. Bax, doğanlar bunlardır əziz qardaşlar. Bax, doğanların hamısı bax bunlardır. Maşallah olsun, heyvanın yanı super sort heyvanıdır, super. Yəni bunlar erkək deyil, bunlar da qoyundur əziz qardaşlar. Bax, bunlar hamısı birinci, ikinci qarnı xamış şeydir. İçində bax, erkəklərdə bunlardır, bax, toğullar. Elə bunlar künəsin elində yarır. Maşallah olsun, heyvanın da yəni cinsinə söz ola bilməz əziz qardaşlar. Bunlar hamısı bax, belə birinci qarnında, ikinci qarnı xamış şeylərdir. Ay maşallah, ay maşallah. Ləyəkli sort heyvanlardır əziz qardaşlar.